Paytaxtın Qaradağ rayonunun Ələt qəsəbəsində yerləşən Bakı limanının mövcud potensialının artıq 1/3-ü istifadə edilir. Bununla belə limanda konteyner aşırılması üzrə potensialdan istifadə göstəricisi 50%-ə yaxındır. Bu ilin ilk rübündə sözü gedən limanın yük dövriyyəsindən keçən ilin eyni dövrü ilə müqayisədə 17%-ə yaxın artım qeydə alınıb. Buna görə də orta müddətli perspektivdə limanın ərazisinin genişləndirilməsi üçün qərar qəbul edilə bilər. Əməkdaşımız Çinarə Qambayevanın Bakı limanından hazırladığı reportajı izləyək. Bakı limanının strateji planı hazırlanarkən onun inkişafı 2 fazada nəzərdə tutulub. 2019-cu ildə birinci inkişaf mərhələsi başa çatdırılıb. Ələtdə liman kompleksinin tikintisinin birinci fazası bərə terminalı, ümumi yük, ro-ro xidmət körpüləri, dəmir yolu xətləri, gömrük məntəqəsi, anbarlar, konteyner meydançası və s. kimi sahələrin tikintisini əhatə edir. Liman 117 hektar ərazini əhatə edir və 12 yanalma körpüsünə malikdir. Hazırda onun yük aşırma imkanı 15 milyon ton, konteyner aşırma isə 100 min TEO-ya qədərdir. Kompleksin tikintisinin ikinci fazasından, yəni yeni körpülər inşa edildikdən sonra onun potensialı artaraq 25 milyon ton, konteyner aşırması isə 500 min TEO-ya çatacaq. Bakı Beynəlxalq Dəniz Ticarət Limanının son göstəriciləri ikinci fazanın planlama işlərini daha da aktivləşdirəcək. Belə ki, cari ilin ilk rübündə limanın yük dövriyyəsi 17%-ə yaxın artıb. Bu dövr ərzində ümumi yük aşırmanın həcmi 1,4 milyon tondan çox olub. Xüsusilə artım tempi müşahidə olunan yüklər vardır ki, bunlardan biri quru yüklər, xüsusilə quru yüklərin içində xüsusilə Türkmənistan mənşəli gübrə məhsulları və konteyner yükləridir. Təkrarlı texnika qismən artıb, 0,5% artım müşahidə olunub. Konteynerlərdə isə 30% artım müşahidə olunub. Konteynerlərdə 30% artım müşahidə olunmalı. 9165 TEU ekvivalentində konteyner aşırılması birinci rübə ərzində müşahidə edilmişdir. Bu ilin ilk 3 ayında tranzit yüklərin payı ümumi yük aşırmanın 93%-ni təşkil edib ki, bu da ötən ilin eyni dövrü ilə müqayisədə 22% artım deməkdir. Hər il Bakı limanının konteyner aşırılmasında yüksək artım tempi müşahidə edilir. Təbii ki, bu da Azərbaycan üzərindən keçən orta dəhlizin artıq qlobal logistikaya inteqrasiya olunduğunu göstərir. Bakı limanının ümumi potensialının 30%-dən çoxu, konteyner aşırılması üzrə imkanların isə 50%-ə qədəri artıq istifadə edilir. Dünya təcrübəsinə görə limanların ərazisi yalnız onların imkanlarının 70%-dən çoxu istifadə edildikdə genişləndirilir. Ancaq buna baxmayaraq limanın imkanlarının artırılması, eləcə də onun inkişafı üzrə planlar durmadan dəyişir və daha da təkmilləşdirilir. Orta Asiya regionunda böyük həcmdə gübrə məhsullarının istehsal və ixrac potensialı onu deməyə əsas verir ki, Bakı limanına belə yüklər daha çox həcmdə gələcək. Buna görə də limandakı təkmilləşmə planları məhz həmin istiqamətdə olacaq. Artıq gübrə terminalı tikintisinə qərar verilmişdir. Bu terminalın tikintisi bizə daha çox yük həcminin daha sürətli və effektiv şəkildə aşırılmasına yardımcı olacaq. Yük axınının həddən artıq böyük potensialı var və bu potensialı qarşılamaq üçün bizə gübrə terminalı vacibdir və bu gübrə terminalı ilə hətta gələcəkdə 1,5-2 milyon ton gübrə məhsullarının aşırılması proqnozlaşdırılır. Kompleksdə gələcəkdə həm gübrə, həm də taxıl terminallarının tikintisi nəticəsində limandan aşırılan yük həcmi kəskin arta bilər ki, bu zaman artıq ikinci fazanın, yəni limanın ərazisinin genişləndirilməsi labüd sayılacaq. Çinarə Qambayeva, Həmidə Əhmədov, Nemət Məmmədov, İqtisadiyyat xəbərləri.